Aran Qarabağ bölgəsindən xəbər tutacağıq. LTV-yə bağlanırıq. Elmir Həsənovu dinləyəcəyik. Salam, hər vaxtınız xeyirli olsun Elmir. Buyurun, xəbərlərinizi təqdim edin. Salam, Müsalə, hər vaxtınız xeyir olsun. El televiziyasının Aran Qarabağ bölgəsindən hazırladığı xəbərləri təqdim edirik. Yaxın zamanlarda Yevlağın içməli su problemi yaşanan 13 kəndində su tənzimləyici qurğular inşa ediləcək. Bu işlər başa çatdıqdan sonra rayon əhalisinin içməli suya olan tələbatı 100% ödənəcək. Yevlağın 36 kəndində əhalinin içməli suya olan tələbatı həllini tapıb. Rayonun Qarabağ zonasına yaxın 15 yaşayış məntəqəsində sakinlərin su ehtiyacı subartezyan quyuları vasitəsilə ödənilir. Xaldan və Mingəçevir ətrafındakı 21 kənddə isə su təmizləyici qurğular inşa olunub. Həmin qurğular vasitəsilə filtrdən keçirilərək təmizlənən su ionlaşdırılaraq bulaqlara ötürülür. Qurğuların su götürdüyü ilkin mənbə isə rayon ərazisindəki axar hövzələrdir. Xaldan zonası bizdə Şirvan kanalı var. Suyu oradan götürür. Mingəçevir zonası Qarabağ kanaldan götürür. Kür çayından bir dənə Kür çayından götürülən bizdə Qaraoğlan kəndi var, odur. Çırdaxan kəndi var, odur. Həmin kəndlərdə Kür çayından götürür. Rayonun 13 kəndinin sakinləri isə içməli su məsələsində çətinlik çəkirlər. Lakin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin xətti ilə həmin yaşayış məntəqələrində də su təmizləyici qurğuların inşası planlaşdırılır. Layihələr layihələşdirilibdir. Yəqin ki, yaxın çağda da həmin 13 kənddə də, hansı ki, hal-hazırda içməli su olmasına baxmayaraq həmin kəndlər əziyyət çəkir. Həmin 13 kəndində bu problemi həll olunan sonra mən deyərdim ki, Yevlağ rayonunda içməli suya olan problem bir mənalı 100% öz həllini tapacaqdır. Su təmizləyici qurğuların tikintisinə sentyabrda start veriləcəyi bildirilir. Şahin Qurbanzadə, Şəban Cəfərov, Yevlağ. Göyçaylı arıçılar ikinci bal kəsimi dövrünü hazırlaşırlar. Arılar isə bu dövr üçün məhsul gətirirlər. Balın 1 kiloqramının qiyməti isə yenə də 20 manat olaraq qalır. Göyçaylı arıçılar birinci dövr bal kəsimini başa çatdırıblar. Bu ilki məhsuldarlıq onların ürəyincədir. Hər yeşikdən 4-5 kiloqram bal götürən arı sahibləri növbəti kəsim zamanı bu göstəricinin 10-12 kiloqrama çatacağını deyirlər. Hətta proqnozlaşdırırlar ki, əldə olunacaq yüksək məhsul ötən ilkinin də əvəzini verəcək. Bir texnədən 4-5 kiloqram götürdük. Təxminən hərəsinə 4-5 kiloqram düşdü. Ancaq bu gündən sonra ondan yüksək gözlənilir. Növbətdə dəfiyə. Hava şəraiti yaxşı imkan verdi. Yəni, keçənki kimi olmadı. Bu illəri güclü quraqlıq keçmədiyinə görə, hava arı üçün münasib olduğuna görə hazırda vəziyyət yaxşıdır. Bir müddət öncə balın qiymətinin enəcəyi barədə arıçıların verdiyi proqnoz isə belə getsə həqiqət olmayacaq. Səbəb isə qiymətin düşməsinə təsir edəcək amillərin hələ reallıqda öz əksini tapmamasıdır. Ona görə də bu ildə arı saxlayanlar balın 1 kiloqramını elə ötən ilki qiymətə satmağı düşünürlər. Qiymət artımı aşağı salma fikirləşirdi ki, biraz aşağı ola, ancaq həmin qiymətdən gedirik, yəni artım eləməmişik. 1 kiloqram balı 20 manat məbləğində belə veririk. Arılar indi ikinci kəsim dövrü üçün nektar gətirməklə məşğuldular. Sahibləri isə onları istinin təsirindən qorumağa çalışırlar. Həm isti, həm də doludan mühafizə etmək üçün yeşiklərin üzərinə ot yığır, arıların suya yaranan ehtiyaclarını ödəyirlər. İkinci bal yığımı dövrünün avqustun ortalarına təsadüf edəcəyi bildirilir. Elmir Həsənov, Rəhman Əsədov, Samir Cəbiyev, Göyçay. Ağsu rayonunda həqiqi hərbi xidmətə çağırış yaşı tamam olan gənclər ordu sıralarına yollanırlar. Bu münasibətlə düzənlənən mərasimə rayonun ictimaiyyət nümayəndələri, çağırışçı gənclər və onların valideynləri qatılıblar. Çıxış edənlər həqiqi hərbi xidmət yolu keçəcək gənclərə uğurlar arzulayıblar. Birinci Qarabağ savaşının iştirakçıları da çağırışçılara vətəni şərəflə qorumağı tövsiyə ediblər. Valideynlər də öz növbələrində övladlarının vətənə layiqli xidmət edəcəklərinə inandıqlarını bildiriblər. Gənclər üç rəngli bayrağımızı öpərək həqiqi hərbi xidmətə yola salınıblar. Region Xəbərin bugün buraxılışı üçün təqdim edəcəyimiz xəbərlərimiz bunlardan ibarət idi. Bu və digər xəbərlərin daim yenilənən inkişafını isə El Televiziyasının rəsmi elektron ünvanı olan ltv.saytından da əldə edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Vüsalə, buyurun, söz sizdədir. Təşəkkür edirəm Elmir. Aran Qarabağ bölgəsinin xəbərlərini Elmir Həsənovun təqdimatında izlədiniz.